Baxın, Ermənistan Yunanistanın tarixini yaşayır. Yunanistan Avropa dövlətidir, NATO ölkəsidir. Yunanistanı biz bildik ki, tarix boyu, xüsusilə də 2-ci Dünya müharibəsindən sonra Türkiyə ilə daim qarşı durmaya gətiriblər və Yunanistan bugün özünün dövlət büdcəsindən dəfələrlə çox qərb ölkələrinə borcu var. Bugün Yunanistan tam şəkildə iqtisadi cəhətdən qərb ölkələrindən asılı vəziyyətdə olan bir dövlətdir. Baxın, Ermənistan da eyni yolu gedir. Yunanistan Türkiyəyə qarşı hansı ki o düşmənçilik siyasətini davam etdirdi. Və mən hesab edirəm ki, Ermənistan heç də Yunanistandan qabağa gedə bilməz. Bugün Yunanistan Avropa İttifaqının üzvüdür, Yunanistan NATO ölkəsidir, Yunanistan Avropa dövlətidir. Bax, amma düşünürəm ki, Ermənistan onu gözünün qarşısına gətirməlidir. Ermənistan heç bugün dövlət büdcəsi belə normal formalaşmayıb. Amma aydındır. Amma işə baxın siz. İndi madam ki siz Yunanistan haqqında danışdınız, Yunanistanın hal-hazırda çox güclü ordusu, xüsusilə hava qüvvələri və eləcə də zirehli texnika baxımından çox geniş bir təchizatı var. Və NATO bu təsadüfi deyil. Bilirsiniz, onları Türkiyəyə qarşı hazırlayırlar. Bəli, tamamilə bu heç kəs üçün sirr deyil. Yəni özünün büdcəsində kəsirləri olar. Dövlət borcu 40-dəyə qədər necə deyirlər, üzr istəyirəm bu fikrimə görə. Amma gəlin onların ordusu güclüdür. Niyə? Kim eləyib onu? Əlbəttə ki, İslam Birliyinin düşmənləri, inkişafda olan müsəlman dövlətlərinin uğurlarını qəbul edə bilməyənlər, əlbəttə hər bir, belə deyək də, inkişaf meylində olan, paradigmasında olan məmləkətə qarşı bir antitezanı hazırlayırlar ki, bəli, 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 bax, eyni oyun Ermənistan vasitəsilə Azərbaycana qarşı aparılır.